Salam əziz izləyicilər, bugün sizə çox sadə, amma bir o qədər də dadlı və qoxusu ilə hər kəsi cəlb edən bir yemək təqdim edirəm. Bu yeməyi xüsusilə işdə olan, vaxtı az olan xanımlarımız üçün hazırlayıram. Çünki çox asan, sürətli və eyni zamanda çox ləzzətlidir. Mağazadan aldığım təzə ətlərin sümüklərini, hissələrini ayırdım, yaxşıca yudum, təmizlədim. Sonra isə tərəvəzlərimi hazırlamağa başladım. Ətimizi qazanın dibinə sərgə ilə düzdüm, üzərinə xırda doğramış soğanı əlavə etdim. Ardınca nazik-nazik doğramış yer kökünü, daha sonra isə rəngarəng biberləri, qırmızı və yaşıl şirin biberləri doğrayıb əlavə etdim. Rənglərin bir-birinə qarışdığı bu qazanda həm dad, həm də ətir bir-birini tamamlayır. Sonra qışa hazırladığım pomidorları da əlavə etdim. Üzərini isə halqa-halqa doğramış kartofları düzərək qat-qat gözəl bir görünüş yaratdım. Ədviyyatlara keçirik. Duz, istiot, sarı kök və zövqə görə ədviyyatlar əlavə edə bilərsiniz. Bunlar yeməyin ruhudur. Biraz su əlavə edib sonra isə zeytun yağı gəzdirirəm. Üzərinə də yuyulmuş təzə şüydü bütöv şəkildə düzürəm. Həm gözəllik qatır, həm də möhtəşəm bir ətir verir. Qapağını bağlayıram və vamxodda bişməyə qoyuram. Ətin, tərəvəzlərin və ədviyyatların qoxusu bir-birinə qarışdıqca evin içi mis kimi qoxur. Bişdikdən sonra servis qabına çəkirəm və baxın necə gözəl, necə iştah açan görünür. Budur bizim asan, amma çox dadlı yeməyimiz hazırdır. Əgər bu videonu bəyəndinizsə kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Gələn videolarda daha dadlı, daha maraqlı yeməklərlə görüşənədək hələlik.